Salamu alekum əziz cəlmənlər. Deməli bir məsələni qeyd etmək istəyirəm 23 fevralla bağlı. Yəni uzun müddət e, təfəkkürlərə yer dilib ki, kişilərin bayram günüdür. Çox təəssüflər olsun ki, artıq 30 ildən artıqdır ki, müstəqillik qazanmışıq, yenə də hələ bu təfəkkürdə olan insanlar var. Düz deyən insanlara yazırlar bayramınız mübarək. İnsanlar da yəni onlar qırmamaqdan ötəri səul deyillər amma bu məsələnin kökünü bilmək lazımdır. Bu 23 fevral ümumiyyətlə nə deməkdir? 23 fevral 1918-ci ildə Lev Trotski tərəfindən Sovet ordusunun və donanmasının yaradılması bir günüdür ki, deməli 1917-ci ildə İkinci Nikolay Romanovlar sülaləsinin sonuncu hökmədarı taxtdan yıxılandan sonra Rusiyada e, deməli sovetlər hakimiyyətə gəldilər və ondan bir müddət sonra da yəni bax bu ordu quruculuğu oldu ki, həmin ordu idi ki, 1918-ci ildə Mart soyqırımında Azərbaycanlıların qanını tökdü və sonrakı proseslərdə də nələr oldu, bunu tarix göstətdi. Həmin o proses, həmin o Sovet ordusu idi ki, 1990-cı ildə 20 yanvarda Azərbaycan xalqına qan tökdü. Tək Azərbaycan xalqından söhbət getmir, ümumiyyətlə SSR məkanında bir çox yerlərdə qan töküldü. Onlardan biri də 2 dəfə 1986-cı ildə Qazaxıstanda oldu, dekabr ayında, 1989-cu ildə Tiplistə qan tökdülər. 9 apreldə 1991-ci ildə Vilniusda, Litvada vəsaitə-vəsaitə həmin o sovet ordusu idi ki, öz müttəfiq respublikalarının qanunu içdir. Deməli, burdan aydın olur ki, bu bayramı ümumiyyətlə qeyd etmək olmaz. Nə dini bayram deyil, nə dini nöqteyi-nəzərdən qeyd etmək olmaz, nə də ki milli nöqteyi-nəzərdən bu bayramı qeyd etmək olmaz. Azərbaycan xalqının Əsər kişilər bayramı, ordu günü 26 iyundur ki, öz müstəqil ordumuzun yaranması günüdür ki, 1918-ci ildə bu baş veribdi. Gəlin tariximizi unutmayaq. Salamu aleykum.